Siz üzeri demişkən, mən bayaqdan anons eləmişik, biz nəhayət ki, o material haqqında mən danışım. Demək, indiyə qədər belə deyirlər ki, üzeyir canlı ifa ilə heç vaxtı verilişlərdə olmayıb. Olmuşsan, bəlkə səhv edirlər. Xeyr, olmaz. Xeyr, indiyə qədər olmamışsınız, siz canlı ifa etməmişsiniz. Bunu görməyiblər tamaşaçılar, həmişə fonoqramı oxuyursunuz. Amma bizim əlimizə bir material keçib, bunu mənə gecə göndərdilər, əlim, göndərdilər ki, bəs siz orada üzeyirə heç kim irad tuta bilməz ki, sən canlı ifa edə bilmirsən. Üzeyirin çox canlı, gözəl ifa etmə qabiliyyəti var. Bunun sübutu kimi biz sizə bir göndəririk, səs yazısı göndəririk. İndi o səs yazısını biz səsləndirək və baxaq, görək Üzeyir bunu eşidib ümumiyyətlə, xəbər var bu səs yazısından, kim yazıb bunun səsini və necə oxuyub? Əli mənim, diqqətimizi yönəldirik, ekranlara yox, çünki görüntü yoxdur. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Arif olayan nakam getməz bu dünyadan, bu dünyadan. Nakam getməz bu dünyadan, bu dünyadan. Bu sizin səsinizdir. Bu mənim səsimdir, əslində. Onu da alqışlayaq. Mən dedim, təsdiqini tapaq olur, hərdən yalandan göndərirlər. Əslində, düzdür, oxuduğum janra yaxın olmasa da bir özümü yoxlamaq istəyirəm bu mahnılarda. İnşallah ki, hazırlaşıram tamaşaçıları belə mahnılarla, canlı ifalarımla sevindirəm. Sən bu mahnı oxu, mən sənə söz deyirəm. Nə gözəl alınır. Əli mənim, necə idi? Mən sizə bir söz deyim də, bu adamın imici, bu xarakteri, bu tamam başqadır bu. Yəni, bu şablon bizim kimi, bizlər necə şablon eyni şey oxuyuruq da, misal üçün. Biz ola bilsin, avazımızda dəyişikliyi var. Bunun tamam bu janrı ayrıdır bunun. Bu çünki o yola, bu yolu seçib də, hə? Misal üçün, necə deyim sənə, əgər onun, əgər Türkiyədə, Orta Asiyada, nə bilim, Türkmənistan, Orta Asiya deyək də belə, əgər bunun belə istəyəni varsa, birdən məni kimi oxusa, onu bir qabı çağırmayacaq istəyirək. İndi bax, çox qaqqa bu oxuma, yox, bu bildirmək istəyir ki, mən bunu da bilirəm, Ayəli Mirəliyev. Mənə deyir, cəmaata demir, o mənə deyir onu. Amma məsələ budur ki, amma ifa eləyirəm, amma... Demək, Əli mənim, gəl biz şərt kəsək, bizdə hansı bayram gəlir? Ah, yeni il. Burada gözəl karnaval olacaq bizdə. Biz hazırlaşırıq yeni illə bağlı. Hesab edirik ki, seçiləcək biz digər yeni il proqramlarında. Hər halda mən belə düşünürəm. Sən bu mahnını yazdır, gəl yeni il karnavalında bunu ifa et. Qoy yenilik olsun.